Hər birinizi kanalımda salamlayıram, kanalıma hoş geldiniz. Bugün sizinle çok tatlı lokum reseptini paylaşıram. Başlayıq hazırlama qaydasına. Əvvəl qabı hazırlayıram. Lokumu tökəcəyim qabın dibinə biraz duru yağ əlavə edib hər tərəfinə çəkirəm. Qab ölçüm 22'nin 13'ədir. 6 ədəd şirin mandarin götürmüşəm. Mandarinlə həm dadı yaxşı olur, həm rəng gözəl alınır. Blenderdən keçirib suyunu süzgəçdən süzürəm. Resept Türk bir xanımın kanalından da burada 300 ml sok alındı. Qazanın içərisinə 200 gram şəkər tozu, 200 ml su əlavə edib ocaqda qaynamağa qoyuram. Üzərinə bir çimdik limon duzu da əlavə etmək lazımdır. Sadəcə videoda düşmüyür. Ayrı bir qabın içərisində mandarin soku ilə 100 gram nişastanı qarışdırıram. Mən qarğıdal nişastasından istifadə etdim. Şərbət qaynamağa başlayanda üzərinə nişastalı qarışımı əlavə edib dayanmadan qarışdırıram. Kütlə tez qatılaşır. Ocağın üzərində dayanmadan 3-4 dəqiqə qədər qovurmaq lazımdır ki, rəngi şəffaflaşsın. Onu da qeyd edim ki, əsil lokumun tərkibində krem tartar olmalıdır. Mən o məhlulu tapa bilmədim. Hazır kütlə çox qatı və yapışqan alınır. Qabın içərisinə töküb, üzərini küləklə örtüb, bir gecəliyinə soyuducuya yerləşdirirəm. Kütlə yaxşı soyuyub, formasında yaxşı saxlayıbdır. Dəzgahın üzərinə boşaldı, kiçik kesələrə kəsirəm, üzərinə də nişasta əlavə edirəm. İstəyə görə kakostan da istifadə edə bilərsiniz. Bu şəkildə çox dadlı konfetlər alındı. Bugünkü videom bu qədər. Hələlik sağ olun, sağlıqla qalın.